Olmaz. Ay telefonu ver bura. Telefonu ver bura. Canlı ekirde olsun da. Telefonu ver. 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 Kantinin şirkətinin işçiləri əmək haqlarının verilməməsi səbəbilə prezident aparatı qarşısında etiraz aksiyası keçirməyə cəhd ediblər. Lakin toplaşan vətəndaşlar polis əməkdaşları tərəfindən ərazidən uzaqlaşdırılıblar. Polis əməkdaşları tərəfindən peşə fəaliyyətini yerinə yetirməkdə olan jurnalistlərdən çəkilişin dayandırılması tələb edilib, daha sonra isə mobil telefonları zorla onlardan alınıb. Təfərrüatlar video reportajda. Pulumuzu vermirlər. Pulumuzu tələb edəndə bizə də girin kimə deyirsən? İndi bizdən ofisdən kantinin inşaatdan əlaqə saxlayırlar ki, biz sizə müqavilənin şərtini təklif eləmişik, siz müqavilənin şərtindən razılaşmamışsınız. Amma yalan danışırlar, bizə müqavilənin şərtini təqdim eləməyiblər. Bizdə müqavilənin şərti 8-dən 6-ya deyərək bizi sahədən uzaqlaşdırıblar, özləri maşını tutub gətiriblər. Cənab Prezident İlham Əliyevdən, Vitsiya Prezident Mehriban xanım Əliyevadan kömək istəyirik. Bizim haqqımızı yeyirlər boş-boşa, bizi işlədirlər, pulumuzu vermirlər. 30 saat bizi artıq işlədirlər. Prezidentin qoyduğu qanun var. 40 saat iş vaxtından bizə əlavə həftə ərzində 70 saat işlədiblər. 6-cı günü 3-dən sonra işlədiblər. Bazar günü də işlədib, bizim pulumuzu vermir. Dünara xanım, biz işləmişik şirkətdə. Haqqınızı tələb edildiyiniz bir şirkətdə. Zəhmət olmasa, zəhmət olmasa. Kənarda Qardaş, biz müsahibə verməyə gəlməmişik, haqqımızı tələb eləməyə gəlmişik. Zəhmət olmasa, yaxınlaşın, oradan müsahibəmizi verək. Bilirəm, ey qardaş. Gəl, elə götür. Qardaş, biz də başa düşmədən mənim qarşısında qardaş. Yaxınlaşın, zəhmət olmasa. Qardaşım, biz orada hər yer demişik ki, baxan yoxdur. Heç sizin üçün köməkli gələməz, qardaşım. Qardaş, biz sizə heç köməkli gələməz, sizin dərdinizi deyə çıxartırız. Qardaş, biz Baxan yoxdur, Allah. Vallahi baxan yoxdur derdimiz, Allah anlasın. Heç kimizə qulaq asmır, heç kimizə baxmır. Olmaz. Ay, telefonu ver bura. Telefonu ver bura. Canlı ekirdə olsun da. Telefonu ver. Telefonu ver. Telefonu ver. Telefonu ver. Telefonu ver. Telefonu ver. Yavaş.